Babam, anam, kardeş ve bacılarım, salam. Sizin yazdığınız mektubu aldım. Oxuyub çok şad oldum. Görüm siz de hemşe şad ve hoşbaxt olasınız. Benim işlerim burada yaxşı gedir. Xidmətimin qurtarmağını az kalıp. Tezliyle kaydıp geleceğim. Bilirəm, ev işleriniz evvelki kimi yine çoxdur. Eybi yok, gelip size kömək eləyərəm. Menden yaran kalmayın. Hamıya salam deyin. Əskər oğlunuz Rahib. Azərbaycan SSR, Ağdam rayonu, Mahrızlı kəndi, Gülmalı ve Roza Məmmədovlar ailəsinə. Gürcistanın komünistleri, bütün zəhmətkeşləri adından, oğlunuzun faciəli surətdə həlak olması münasibətilə, sizə dərin hüznlə başsağlığı veririk. Rahibin qəhrəmanlıq hərəkəti çox millətli ölkəmizin beynəlmiləl dostluğunun parlaq nümunəsi kimi, Gürcistan zəhmətkeşlərinin xatirəsində əbədi qalacaq. Gürcistan KPMK'nın birinci katibi Patiyaşvili, hər bir insanın hayatında elə dəqiqələr olur ki, məhz həmin hallarda insanın özünü necə aparması həm onun, həm də başqalarının taleyini həllidir. Rahib Məmmədovun adı bugün dillər əzbəridir. Onun qəhrəmancasına həlak olduğu yerdə, Gürcistanın Çaladidi kəndində Rahib Məmmədovun adına küçə var. Kənd məktəbi də onun adını daşıyır. Rahib çox az, cəmi 20 il yaşadı. Lakin öz qısa ömrü ilə əbədiyyətə qovuşdu. Дети сделали уголок, с любовью собирали сведения о Рахибе Мамедове. Каждый год в нашей школе будет проводиться День памяти Рахиба Мамедова и проводиться спартакиада на приз Рахиба Мамедова. Rahib Məmmədovun adı qəhrəmanlıq tarixinə qızıl hərflərlə yazılmağa layiqdir. Onun kimi oğullar yetirən Azərbaycan xalqına, vətənə layiq evlad böyütmüş valideynlərinə çox sağ olun deyirik. Su axını getdikcə güclənirdi. Elə bilirdik ki, daha köməyimizə gələn olmayacaq. Amma elə bu vaxt zirəkli maşını evimizə yaxınlaşdı. Bir əsgər məni qaldırıb tez maşına sarı apardı. Bu Rahib Məmmədov. O təkcə məni yox, atanamı da, bacımı da xilas etdi. Ailəmizdə Rahibin adı həmişə hörmətli çəkilir. Biz onu özümüzə doğma qardaş bilirik. ...1987-ci ilin qışı Gürcistan zəhmətkeşlərini çox ciddi sınaqlara məruz qoydu. Əvvəlcə güclü qar çovunları, sonra leysan yağışları başladı. Rioni çayı daşdı. Kəndlər, qəsəbələr su altında qaldı. Bu ağır günlərdə ölkəmizin bütün qardaş xalqları Gürcü xalqına köməyə gəldilər. Təbii fəlakətlə mübarizəyə ilk növbədə Sovet ordusunun döyüşçüləri qalxdılar. Mənim 65 yaşım var. Həyatda çox şey görmüşəm. Amma belə fəlakət görməmişdim. Hər yeri sel basmışdı. Qorxudan özümüzü itirmişdik. Əgər əskərlər köməyə gəlməsəydi, məhv olacaqdı. Нам пришлось снимать семью, вот, и молодая женщина держала младенца на руках.
Так вот, когда мы ее привезли, уже вывезли на безопасное место, волнение или страх был до такой степени силен, что она даже не могла разжать руки, чтобы выпустить этого младенца. Что хочу сказать о Рахипе. Этот солдат действительно был солдат в самом высоком смысле этого слова. У нас выпало небольшое время перекусить, поднимались мы по тревоге, и времени на еду у нас не было фактически. Так вот этот парень, вместо того, чтобы спокойно сесть покушать, полез под машину, готовя ее к очередному рейсу. Bütün kent suyun altında kalmıştı. Adamlar evlerin damına, ağaçlara çıkmıştılar. Rahip Mehmedov bizi ölümden xilas etdi. Ancak özü helak oldu. Onun adını biz heç vaxt unutmarıq. Rahip hem de Gürcü xalqının oğludur. В этот день мы вывезли довольно много людей. Только на бронетранспортере Рахипа около 30 точно спасли. Осталось сделать последнюю ходку. Погода немного успокоилась, вода начала спадать. К нам как раз подошел один гражданский, попросил съездить. Там опасный участок был, нас туда не пускали, сильное течение. Но мы посмотрели, вода, уже уровень ее значительно упал. Решили все-таки попробовать рискнуть. Поехали туда. Начали разворачиваться и попали в сильный поток воды, который вынес нас к железнодорожному мосту. На бронетранспортере находилось 8 человек, включая гражданских. У нас с огромной скоростью несло на этот мост. Водитель, Рахип Мамедов, пытался как-то выскочить, что ли, из этого потока, прислонить эту машину к дамбе. Но это ему сделать не удалось, хотя максимально так близко он подошел к этой даме, что позволило люди, которые сидели на бронетранспортере, просто-напросто прыгнули туда. Вот таким способом остались живы. Бронетранспортер ударило сильно о мост. В люки хлынула вода в открытый. В это время машину потянуло под мост, и Рахипа не стало. Тяжело. Конечно, когда на твоих глазах гибнет товарищ. Вдвойне тяжело, если ему не исполнилось даже полных 20 лет. Хороший человек был. Mən özüm də psixolar gördüyümdən elə xoş deyildim. Poçta böyrümdən gəldi keçdi, patkom qaraldı, qaralmış vəziyyətdə. Onu bana deyə bilməmişdi. Patkom yenə deyə bilmədi, əli ilə belə bir təhər elədi ki, gedim. Dedi ki, elə gedim. Gecəsində də məni infarkt vurdu. 3 gün onun o hadisəsindən xəbərim olmuyor. Keçdi elə o vaxtı mən elə bəd olaydım, bunun bu işlərini görməyəydim. Nəysə, Allah heç bir adama da qismət eləməsin, göstərməsin. Cəmiyyətə gəlib gedəndən sonra iki dənə məhdubu gəldi, o iki ayda. Elə onunla da qutardı. Axırda məhdublar qadı gəlib çıxmadı. Onun gec məhdubu gəldiyinə görə də çox narahat idiq. Onu da
Anası da yuxusunda görmüşdü. Özüm də həmən gecəsi yuxuda da gördüm. Nəysə, bəzən yuxular da düz olur. Kimi çox istəyərdim ki, mənim də oğlum vətən qarşısındakı hərbi borcunu rahib kimi şərəflə yerinə yetirsin. Sizin oğlunuzu burada, dost Ukrayna torpağında da həmişə xatırlayacaqlar. Çünki rahib kimi qəhrəmanlar heç vaxt unudulmur. Rahibin əziz adı xilas etdiyi insanların, ha belə bütün xeyirxah adamların yaddaşından heç vaxt silinməyəcək. Elə bilin ki, bu uşaqlar da sizin evlatlarınızdır. Rahibin hünəri onların əməlində, şuurunda və qəlbində daim yaşayacaq. Mevar dili samamulumiz manateli. Mən böyük vətən müharibəsinin bütün dəhşətlərini görmüşəm. Təbii fəlakət zamanı yaranan o ağır, çətin vəziyyəti elə müharibə şəraiti ilə müqayisə eləmək olar. Əskərlər Çeladidi kəndində əsl qəhrəmanlıq nümunəsi göstərdilər. Müharibədə də biz elə Rahib Məmmədov kimi qəhrəmanların sayəsində qalib gəldik.